xalq məhv olmaq üzrədir. Nazirlərin bizə qarşı etdikləri bu haqsızlıqlara göz yumulmasın. Kanalımıza Şabran rayon sakini Əmircan Məmmədov müraciət edərək bildirir ki, onun evinin yaxınlığından avtomobil körpüsü tikilib və həmin körpü tikilərkən ərazidə iş aparan texnikalar səbəbindən evdə çatılar əmələ gəlib və həyətində çökmək olub. Vətəndaş məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinə müraciət edib. Nazirlik əməkdaşları əraziyə gələrək evə baxış keçirib və evin qəzalı vəziyyətdə olmasını təsdiqləyib. Daha sonra şikayətçi Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etmiş, qurumdan isə evdə yaranan çatların orada tikilən körpü ilə əlaqəsi olmadığını bildiriblər. Şikayətçi aidiyyatı qurumlara müraciət edərək ona köməklik edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun. Mən bu videonu çəkməkdə məqsədim budur ki, mənim bu çəkdiyim video hörmətli Prezidentimiz Ali Başkomandan İlham Əliyevə çatdırılsın və görsün ki, məmurlar bu insanlarla necə rəftar edirlər. Bugünkü gün bu Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi tərəfindən yazılan, yəni evin deformasiya uğraması və həyətyanı sahənin deformasiya uğraması, hansı ki 21 mayda yazılıb ki, 0.5-3 santimetr aralanıb evin içi, yəni təhlükə ilə üz-üzədir. Və 21 mayda yazılıb və ondan sonraki gündə, hansı ki 23 oktyabr 2020-ci ildə bir də gəlib baxış keçirilərkən 0.5-5 santimetr aralanmışdır və bu barədə yazılıb deformasiya, amma bizə heç bir məlumat verilməyib ki, bu evi tərk eləyək ya yaşamaq olar. Bu barədə hansı ki Nəqliyyat Nazirliyindən bizə cavab gəldi. Və belə bir cavab gəlib ki, hansı ki bu evi sökülməsi, dağılmasına səbəb təzə çəkilən körpü deyil. Amma bugünkü gün bu evin bu vəziyyətə düşməsində maşınların körpünün üstündə işləyərkən, yəni texnikalar işləyərkən evin titrənməsi, yolun titrənməsi evin dağılmasına səbəb olmuşdur. Buranda peynə tökməyimizin məqsəd budur ki, evin içinə damlanan İlan, böcəklər tökülməsin deyə peynə ilə bu evin yuxarısını bağlamışıq. Elə bununla bərabər yenə də evin içində qara qurtlar gəzir, amma heç bir kəs bu barədə danışmaq istəmir, yəni nazirlikdən. Bugünkü gün ev iki yerə bölünür ortadan. Buyurun, baxın, xahiş edirəm mən xalqımdan ki, bu videomu prezidentimə çatmağına mənə kömək eləsinlər. İnşallah Allahın köməyinə mən bilirəm ki, mənim bu haqq davam öz haqq yolunu topacaq. İnşallah səsimə səs veriləcək. Xahiş edirəm bu evə baxasız. Hətta bu evin o biri otağıdır və pəncərənin altı göründüyü kimi iki yerə bölünüb. Bu da çöldən evin giriş qapısıdır. Bu da çöl tərəfdən tikinti tikilidir. Dağılıb məhv olmaq üzrədir. Bu da mənim həyət yanı sahəmdir. Hansı ki bu evin sütunudur. Günü gündən batmaq üzrədir. Və yəni göz qabağındadır. Bu formada batmaq üzrədir. Ev deformasiya uğrayıb. Həyət yanı sahə ged-gedə pis vəziyyətə çıxır. Bu da həmən körpüdür evin yaxınlığında. Bax, bu körpünün ətrafında yaşayırıq. 20 Yanvar küçəsi, ev nömrə 49. Xahiş edirəm, mənə dəstək olasınız. Bir mənim evim deyil. Burada bir neçə ev var ki, ortadan bölünüb iki yerə, amma heç bir tədbir görülmür. Xalq məhv olmaq üzrədir. Yəni, bu xalq deyəndə ki, yəni bugünkü gün biz də xalqıq. Hər bir nəfər də xalq sayılır, 10 nəfər də xalq sayılır. Xahiş edirəm prezidentimizdən ki, nazirlərin bizə qarşı etdikləri bu haqsızlıqlara göz yumulmasın.